Din istənilən tarixi dövrdə və cəmiyyətdə mənəvi-əxlaqi dəyərlər sisteminin ayrılmaz tərkib hissəsi kimi çıxış edir. Bu dəyərlər doğru dərk edildiyi və aşılandığı zaman sülh zəmanətçisinə çevrilir. Azərbaycan bütün dünyada tolerantlıq, dini dözümlülük, mədəniyyət abidələrinə, dini məbədlərə olan yüksək qayğısı ilə seçilir və örnək göstərilir. Dövlət başçısı və birinci xanımın işğaldan azad olunmuş Ağdam məscidini ziyarət zamanı dini inanclara göstərdikləri yüksək ehtiram və xüsusi diqqət Azərbaycan dövlətinin ali səviyyədə multikultural ənənələrə sadiqliyinin təzahürü sayıla bilər. Reallıq həm də müqayisə predmetində ortaya çıxır. Bugün işğaldan azad olunan torpaqlara səfər edildikcə yalnız bir fakt. Erməni vandallarının urbisit ekosidlə yanaşı, bütün dini və mədəniyyət abidələrini qəddarcasına dağıdaraq çirkin niyyət, qeyri-insani davranış sərgilədikləri ortaya çıxır. Qubadlı məscidində donuz saxlamaq tək Azərbaycan deyil, ümumilikdə dünya mənəvi dəyərlərinə xəyanət deməkdir. Belə bir mənzərə qarşısında indiyədək susan, Azərbaycanın dünyanın mədəniyyətləri arası və sivilizasiyalar arası oynadığı körpü rolunu görməzdən gələn bəzi qərb tarixlərinin mövqeyi isə qeyri-adekvat yanaşmadan başqa bir şey sayıla bilməz. Müxtəlif dövrlərdə ölkəmizdə səfərdə olan dünya dini liderlərin fikirləri məhz həmin dairələrə ən tutarlı cavabdır. Təcrübə, dəyərlər və xüsusiyyətlər toplusunu formalaşdıraraq, bu torpaqda tarix boyu yaşamış çox sayılı xalqların verdiyi töhfənin nəticəsi kimi mədəniyyətimizin çox çalarlığı və zənginliyinə qəlbimdəki vurğunluqla gəlmişəm. Bugünə qədər keçdiyiniz yol dövlətin iqtisadi və vətəndaş inkişafına şərait yaratmaq və təsisatları gücləndirmək üçün göstərilmiş mühüm səyləri aydın şəkildə göstərir. Bu yol multikulturalizmin və mədəniyyətlərin bir-birini lazımi qaydada tamamlanmasının müsbət cəhətlərini tanıyan cəmiyyət sayəsində mümkündür. Religiozni chustva – это очень сильные чувства, национальные и религиозные. Нет ничего более сильного. Люди готовы жизнь отдать за родину, за веру. И вот использовать эту энергию религиозных чувств человека – к сожалению, некоторые из политиков считают допустимым. Zənnimcə, kimlərinsə dindən, İslamdan soyu istifadə etməsi təəssüf ki, İslama, dinin özünə ziyan vurur. 57 müsəlman ölkəsi var. Bu qədər ölkə içində dinlər arası və mədəniyyətlər arası diyaloğun təbliğində Azərbaycan birinci yerdədir. Azərbaycan is number one. Number one. Göründüyü kimi, fakt faktlığında bəzi qərb dairələrinin narahatlıqları isə əsassızlığında qalır. ATƏT-in faktlaşdırıcı missiyası çərçivəsində işğal olunmuş ərazilərimizə səfər edilənlərin bir dəfə də olsun həqiqətə uyğun hesabat ortaya qoymadıqları təqdirdə, öz torpaqlarını işğalçılardan təmizləyəndən sonra Azərbaycan əleyhinə sos siqnalı altında ittihamlar səsləndirməsi hansı məntiqdən və ədalətdən qaynaqlanır? Bir sözlə, bu kimi əyri yollarla Azərbaycanı düz yolundan, haqq işindən döndərmək, qazandığı qələbələrə kölgə salmaq qeyri-mümkündür. Mümkün olan sadəcə həqiqəti tez bir zamanda qəbullanmaqdır. Cəsarət Qəmbərli, xəbərlər. Ermənistan işğal etdiyi ərazilərdə qədim Alban, pravoslav, müsəlman dini və mədəni irsini tamamilə silməyə çalışıb. Azərbaycandakı dini konfesiyaların rəhbərlərinin Qarabağda dağıdılan dini abidələrimizlə bağlı birgə bəyanatında bu fikir əksini tapır. Xarici ölkələrin dövlət və hökumət başçılarına, beynəlxalq təşkilatların rəhbərlərinə, dini liderlərə və dünya ictimaiyyətinə müraciətdə bildirilir ki, Ermənistanın monoetnikliyə söykənən dövlət siyasəti onun işğal etdiyi ərazilərdə də yalnız erməni izi yaratmağa xidmət edib. Azərbaycanın işğal olunmuş ərazilərində məscid, məbəd və məzarlıqlar, tarixi abidələr, muzeylər, kitabxanalar dağıdılıb və talan olunub.
Qafqaz Albaniyasına məxsus xristiyan məbədləri və Rus pravoslav kilsələri qriqoriyanlaşdırılıb, məscidlər tövləyə çevrilərək İslam dinində haram sayılan heyvanların saxlanılması kimi misli görünməyən həqarət əməllərinə məruz qalıb. Ermənistandan fərqli Azərbaycanda minlərlə erməni əsilli vətəndaş əmnamanlıq şəraitində yaşayır. Bakının mərkəzində erməni kilsəsi və onun kitabxanası dövlət tərəfindən abadlaşdırılaraq qorunur.